Bakı Dəmir Yolu Vağzalında yenilik. Yenidən qurma işlərindən sonra vağzalda sərnişinlər üçün bir ədəd istirahat otağı qurulub. Slip box adlanan otaqda ancaq qatarın gəlişini gözləyən sərnişinlər istirahat edə bilər. Həmin otaqda sərnişinlər televizora baxa, öz kompüterlərində pulsuz Wi-Fi-da işləyə, həmçinin yata bilərlər. Hələlik belə düşünürük ki, beynəlxalq istiqamətlərə, yəni gedən sərnişinlər üçün nəzərdə tutulub, pilot layihədə hələlik. Gələcəkdə, yəni ki, əgər görsək ki, necə deyim, ehtiyac var bunun çoxalmasına, tələbat var, biz sayında da artım eləyəcəyik. Sinif box istidörşəmə, elektron, janüz və kondisionerlə də təchiz olunub. Həmçinin burada istirahat edən sərnişinlər qatarların hərəkət cədvəlinə onlayn rejimdə də nəzarət edə biləcəklər. Slip boxda istirahat etmək istəyən sərnişin gözləmə zalının ikinci mərtəbəsində qeydiyyatdan keçməlidir. Orada qeydiyyatdan keçib və ödəniş edib, deməli, bir saat üçün 10 manat nəzərdə tutulub. Hələlik, aha, belə qeydiyyatdan keçib, yəni istirahat edə bilərlər. Qeyd edək ki, bir neçə gündən sonra otaq tam olaraq sərnişinlərin istifadəsinə veriləcək.